Əziz xanımlar, İncə Zövqlər verilişindən hər birinizi salamlayıram. Bu dəfə biz Baxımlı Olaq rubrikası ilə verilişimizə başlamışıq. Rubrikamızın bu sayında qadınları daha çox narahat edən ləkələrdən danışacaq. Təbii ki, söhbətimizi həkim-dermatoloq Əsmər xanımla davam etdirəcəyik. Əsmər xanım, xoş gördük sizi. Salam, xoş gördük. Əsmər xanım, az əvvəl qeyd etdiyim kimi xanımları ləkələr ümumiyyətlə narahat edən bir məsələdir. Danışaq, ləkələr nədir, nədən yaranır? Yəni onu yaradan amillər nələrdir? İstəyərdim elə burdan başlayaq söhbətimizə. Dərimizdə ləkələrin əsas yaranma səbəbi bizim melanosit hüceyrələrimizin ifraz elədiyi melaninə bağlıdır. Yəni bu melanin nə qədər çox ifraz olunursa və bu da ki bir çox səbəbdən çoxala bilir. Həm günəş şüalarının təsirindən, həm başqa hormonal problemlərin səbəblərindən çoxala bilir. Bu bizim dərimizdə ləkələrə səbəb ola bilir. Dərimizdə bəzən ləkələr görürük, lakin onların növləri belə desək fərqli olur, amma görüntü olaraq hər biri eyni görünür. Biz də bunu ayırd edə bilmirik. Bəs ləkələr növlərinə görə necə olur? Ümumiyyətlə dərimizdə yaranan ləkələr əslində hiperpigmentasiyalardır. Yəni burada pigment pozğunluğudur və dediyim kimi melaninin artması nəticəsində əmələ gəlir. Bu da bir çox faktorlardan yarana bilir. Məsələn, hər hansı bir dəri problemi yaranıbdır və ondan sonra o problem aradan qalxandan sonra əmələ gələn, biz buna deyirik post-inflamator pigmentasiya, yəni hər hansı bir infeksiyadan sonra yaranan ləkələr. Sonra ləkələr var ki, məsələn, melazma adlandırırıq biz bunu. Bu melazmalar doğum sonrası, yəni doğuşdan sonra və yaxud hamiləlik müddətində ən çox hamilə qadınlarda müşahidə olunur və doğumdan sonra bu melazmanın demək olar ki 60%, 70%, bəzi hallarda isə 100% sağala bilir. Bu melazmadır. Bir də var ki, bizim günəş şüalarının təsirindən yaranan hiperpigmentasiya. Günəş şüaları ümumiyyətlə ultrabənövşəyi şüalardan ibarətdir. Bu ultrabənövşəyi şüalar da əslində 3 tipdir. Ultrabənövşəyi şüalar B, UVB, UVA və UVC. UVC ümumiyyətlə azon təbəqəsi tərəfindən tutulur və bizim yer kürəsinə gəlib çatmır. Amma UVB ilə UVA yer kürəsinə gəlib çatır. Yəni onun dalğa boyu elə bir uzunluqdadır ki, hər ikisi bizim yer kürəmizə çatır və o ultrabənövşəyi şüalardan da UVB daha qısa dalğa boyudur. Bu sadəcə epidermisimizi, yəni dərinin üst təbəqəsini zədələyir. Amma UVA isə dərimizin daha orta qatlarına doğru nüfuz edə bilir, daha dərin qatlarını zədələyə bilir. Bu şüalar da bizim dərimizdə həmin o ləkələrin yaranmasına səbəb olur, bizim yaşlanmamıza səbəb olur. Yəni əslində bizim bu günəş şüaları ki var, onlar tək ləkə salmır, həm də bizim qocalmamıza bir faktordur, yəni qocalmamıza səbəb olan bir faktordur. Bəs Əsmər həkim, sizə müraciət edən pasientlərdə daha çox hansı ləkə növləri olur? Yəni günümüzdə ən çox hansı problemlərlə sizə müraciət edirlər? Xanımlar günəş ləkələri ilə daha çox müraciət edirlər. Bəli. Bir də ki melazma ilə, yəni hamiləlik dövründə əmələ gələn melazmalarla müraciət edirlər. Eyni zamanda həmin ləkələrin yaranmasına səbəb bizim hormonal disbalans, xanımlarda hormonal disbalans olur ki, məsələn, tiroid hormonumuz əgər burada bir disfunksiya baş verərsə, qalxana bənzər vəzinin hər hansı bir xəstəlikləri baş verərsə, bu zaman ləkələrin yaranmasına eyni zamanda bu da şərait yaradır. Və dediyim kimi, bu səbəblər müxtəlif olduğundan müraciət edən pasientlər də müxtəlifdirlər. Yəni, bir növ ləkələr bizim daxili orqanlarımızın balansının pozulmasından da bizə xəbər verir. Belə eyni zamanda, bəli, yəni əgər biz qruplara bölsək, həm günəş şüalarının təsirindən əmələ gəlir ləkələr, həm də bizim daxili orqanlarımızda hər hansı bir səbəbdən bir xəstəlik baş verərsə, eyni zamanda bu dəridə özünü ləkə kimi təzahür eləyir. Bəs müalicəsi mümkün olan ləkələrin üzərinə düşməyəndə, müalicə eləməyəndə hər hansı bir ağırlaşmalar olurmu?
Belə deyək, ağırlaşmalar, yəni ləkələrin daha çox artmasına səbəb olur. Əgər bir insan, məsələn, xəbərsizdirsə ki, bu ləkəni necə müalicə eləməliyik, ümumiyyətlə etməliyik və yaxud dərimizi necə qorumalıyıq, yəni bu haqda məlumatda olan insanlar digər insanlara baxmış, 70% hallarda özlərini günəşdən qoruyurlar, ləkənin əmələ gəlməsindən qoruyurlar. Amma məlumatsız insanlar məlumatlı deyillər bu barədə və onlar təbii ki, ləkələrin yaranmasına birbaşa özləri də belə deyək, şərait yaradırlar. İndiki dövrdə bilirsiniz də, xəstələr adətən həkimdən bir 100%-lik bir nəticə, bir qarantiya deyək, bir, belə bir şey istəyirlər. Amma biz məhz bu problemdə o 100%-lik bir nəticəni onlara yəni verə bilmirsiniz, verə bilmirik. Söz vermək olmur ona görə ki, yəni ləkələrlə mübarizə aparmaq həqiqətən də çox çətindir və bu eyni zamanda həm də pasientin öz üzərinə, öhdəliyinə çox şeylər düşür. Yəni həkimin dediyi ilə yanaşı, yəni həkimin burada elədiyi proseduralarla yanaşı, eyni zamanda onların ev şəraitində üzlərinə qulluqdur və yaxud günəşdən necə qorunmaq lazım onlar haqqında məlumatlı olmalıdır ki, biz həkimlərə həm də bir növ kömək olurlar, dəstək olurlar və bərabər biz bu problemi aradan qaldırmağa çalışırıq. Elə günəşdən necə qorunurlar demişkən, özünüz də qeyd edirsiniz ki, əsasən xanımlar gələndə günəş ləkələrindən şikayət edib gəlirlər. Bəs bu ləkələrdən qorunmaq üçün hansı maskalardan, kremlərdən istifadə etmək daha məqsədə uyğundur ləkələrin qarşısını almaq üçün? Ümumiyyətlə, biz dediyim kimi elə bir coğrafi bir yerdə yaşayırıq ki, günəşin şüalarına hər zaman məruz qalırıq. Bu baxımdan mütləq şəkildə günəşdən qoruyucu kremlərdən istifadə eləmək mütləqdir. Yəni bu sadəcə yay aylarında deyil, eyni zamanda qış aylarında da qorumalıyıq və əgər ləkə problemi ilə üzləşən bir pasient sadəcə yay aylarında deyil, eyni zamanda qış aylarında da özünü, yəni günəşin şüalarından qorumalıdır. Bunun çox xüsusi kremlər var. Yəni sun protector factor dediyimiz rəqəmlərlə üzərində qeyd olunur 50, 30 və 100. Bu kremlər günəşin ultrabənövşə şüalarından bizi qoruyur və o kremlərdən istifadə eləmək mütləqdir, şərtdir. Yəni bunu sadəcə ləkəsi olan pasientlər deyil. Yəni ümumiyyətlə hər kəs, uşaqdan böyüyə, hər kəs, yəni 7-dən 70-ə belə deyib, hər kəs günəşdən mütləq şəkildə özünü qorumalıdır. Sadəcə üz deyil, eyni zamanda yəni boyun, qollar, günəşə məruz qalan bütün yəni bölgələr qorunmalıdır. Bəs burada günəş kremlərinin seçimini necə etməliyik? Özünüz də qeyd etdiniz ki, kremlərin üzərində dərəcələr yazılır, rəqəmlər yazılır. Bəs burada xanımlar necə seçim etməlidirlər ki, doğru düzgün olsun? Əslində qış aylarında 30 SPF 30 kifayətdir. Aha. Yəni o qış aylarında bunu istifadə edə bilərlər, amma yay aylarında SPF 50 kifayət eləyir. Yəni onun üzərinə məsələn 80 var, 100 var. Ehtiyac görmürəm mən, elə SPF 50 kifayətdir ki, bizi günəşin şüalarından qorusun, amma mütləq şəkildə 2 və 3 saatdan bir bu krem yenilənməlidir. Çünki bizim dərimizi həmin bu kremlər sadəcə 2 saat ərzində qoruya bilir. Ləkələrin müalicə üsullarından danışaq. Yəni, gələn pasientləri necə müalicə edirsiniz? Hansı metodlarla? Ümumiyyətlə, əvvəl pasientin hansı səbəbdən, bu ləkənin hansı səbəbdən yarandığını araşdırırıq. Bu çox önəmlidir. Bayaq da qeyd elədim. Ləkə çünki sadəcə günəşdən yaranmır. Ləkə hamiləlikdə də yarana bilər, hər hansı bir dəri problemindən sonra yarana bilər və yaxud xəstənin qəbul elədiyi dərmandan sonra yarana bilər. Müxtəlif səbəblərdən yarana bilər. İlkin olaraq onu araşdırırıq.
baxaq, görək bu ləkə nədən yaranıbdır. Və vizual olaraq bilirsiniz ki, bir dermatoloqun belə deyək, diaqnostik metodu birinci gözləridir. Yəni biz ona baxanda artıq bilirik ki, bu ləkə hansı səbəbdən yarana bilər və onu araşdırırıq. Və xüsusi müayinə metodları da var. Məsələn, Wood lampası var. O da diaqnostikada bizə çox kömək eləyir. Onunla da baxa bilərik və artıq sonra planlaşdırırıq ki, bu pasiyentə biz necə kömək eləyə bilərik, hansı proseduraları eləyə bilərik, ev şəraitində bu xanım nə edə bilər, xanımlar və yaxud bəylər və burada hansı biz müalicə metodunu seçməliyik. Bu müalicə metodu da bir neçə üsullardan ibarətdir. Ən çox istifadə olunur, burada mezoterapiyalar istifadə olunur, hansı ki xüsusi maddələr var, o maddələr dəridə həmin o ləkələrin parçalanmasına, yəni melaninin parçalanmasına şərait yarandır və biz o mezoterapiyada həmin o xüsusi dediyim maddələri inyeksiya şəklində dəriyə tətbiq edirik. Yəni iynəli prosedurdur mezoterapiya. İynəli proseduradır, bəli. Və eyni zamanda pasiyentə evdə, ev şəraitində hansı kremlərdən istifadə olunacaq, nələr olunacaq, qulluq vasitələrini yazırıq və eyni zamanda pasiyent evdə də onları artıq tətbiq edir və beləliklə biz yəni ləkə mübarizəsinə başlayırıq. Böyük hallarda, yəni dediyim kimi 70-80% hallarda nəticələrimiz çox yaxşıdır. Amma elə ləkələr var ki, illərdir artıq yəni bu işi görən bir mütəxəssis olaraq deyə bilərəm ki, elə ləkələr də var ki, artıq biz onların mübarizə aparmaq bilmirik. Aparmaq olmur. Yəni bu tək bizdə deyil, ümumiyyətlə hər yerdə, bütün dünyada bu belə. Bir də var, soyulma işləmləri var. Bəzi ləkələrdə artıq biz dərinin soyulma işləmləri var ki, o lazer proseduralarıdır. O işləmlər həyata keçirilir və o da yay aylarında yox, qış aylarında bu metoddan istifadə olunur. Yəni dərini yeniləyir. Bəli. Təşəkkür edirəm Əsmər Həkim. Həqiqətən geniş və ətraflı informasiyalarla məni eyni zamanda elə bu kimi problemlərdən şikayətlənən xanımları məlumatlandırdınız. Çox sağ olun deyirəm. Siz də sağ olun ki, belə bir şərait yaradırsınız ki, biz insanlara belə deyək, tövsiyələrimizlə onları maarifləndiririk. Dərilərini necə qoruya bilərlər, bu haqda məlumatlı olurlar. Dəyərli xanımlar, bizim Əsmər xanımla söhbətimiz burada yekunlaşdı. Siz də hər zaman baxımlı olmağı seçin və beləliklə incə zövqlər verilişi davam edir. Dəyərli izləyicilər, sağlam bədəndə sağlam ruh olar deyib idmansız qalma rubrikası ilə biz verilişimizi davam etdiririk. Bu dəfə mövzumuz idmansız qalma rubrikasında qadınların daha çox günümüzdə məşğul olduğu idman növü olan pilateslərdir. Bəs pilateslər ümumiyyətlə nədir? Bu haqda məlumatınız azdırsa elə gəlin bizi izləyin və pilateslərin faydalarından daha çox nələrə xeyirlidir? Elə bunlardan siz də məlumatlı olun. Elə bizə məlumatı pilates təlimçisi Dürdanə xanım verəcək. Dürdanə xanım, xoş gördük sizi. Xoş gördük mən də sizi. Studiyamıza görməkdən məmnunuq. Pilatesin faydalarına gəldikdə, günümüzdə doğru vurğuladınız. Pilates məşhur, geniş yayılmış idman növüdür. Hal-hazırda da Naxçıvan şəhərində bizim studiyamız ilk olaraq qurmuşuq və bu pilatesi təbliğ eləməyə başlamışıq. Pilatesin faydalarına gəldikdə, günümüzdə xanımların əksəriyyəti oturaq həyat tərzi keçirir, eyni zamanda artıq pillənmədən əziyyət çəkir və bunu qarşısını almaq üçün, xanımlara dəstək olmaq üçün bu yönümdə biz öz studiyamızı qurduq və xidmətimizə başladıq. Hə, nə gözəl. Bildiyimiz kimi, klassik məşqlərdə bir növ yaş kateqoriyası olur, amma platezdə belə deyil, mən bildiyim qədərlə. Bəs burada yaş müəyyən aralıqlar varmı? Yəni, yaş kateqoriyası varmı, yoxsa yox? Bizim platez idman növündə yaş kateqoriyası yoxdur. Sadəcə müəyyən yaşdan sonra, 3 yaşından sonra, 6 yaşından sonra biz uşaqlardan başlaya bilirik. Uşaqlar üzərində uşaq pilatesi keçirir studiyamızda
Və 80 yaşına, 90 yaşına xanımlar da müraciət edir. Onlar da eyni zamanda müalicəyə pilatesdən başlayır. Qalan o aradakı yaş dövründə isə normal pilates, insanların zövqünə uyğun normal pilates, məsələn, ağrıları olan, xəstəlikləri olan müalicəyə pilatesdən məşğul olur. Digər ağırlıq məşqləri hamilələrə olmaz. Amma pilatesdə bu faydalıdır əksinə. Düzdürmü? Pilates idman növü belə götürüləndə bütün bədən sistemimizdə olan əzələləri möhkəmləşib düzləşməsinə xidmət edən idman növüdür. Biz də hamiləlik dövründə xanımlarımızda əzələləri müəyyən tonusdan düşdüyü üçün pilates növü onlara tövsiyə olunur. Hamiləlik ikinci trimestrindən, 3 ayından sonra tövsiyə olunur pilatesdən məşğul olmaq. Pilateslə başlayan zaman hamilələrdə dayaq hərəkət sistemi güclənir. Çanaq dib əzələləri, eyni zamanda qalça əzələləri gücləndiyindən sonra onların doğum zamanı hər hansı bir xəsarət almadan doğuşu sonlandırmaq, hamiləliyi sonlandırmaqla başa vururlar. Digər idman növlərində olduğu kimi, təbii ki, pilates idman növündə də qidalanmaya diqqət etmək lazımdır. İstəyərdim bu barədə də xanımlara məsləhət verərsiniz. Ümumiyyətlə, bütün hansı idman növünə məşğul olursan ol, yəni pəhrizin ilk növbədə gözləmək lazımdır. İdmanla məşğul olan insanlara, qadınlara tövsiyəmiz ondan ibarət olar ki, sağlıqlı şəkildə bəslənsinlər. İdmandan öncə, idmandan sonra proteinli qidalarla bəslənsinlər. Proteinli qidalar dedikdə tərkibində zülal olan, zülal mənşəli qidalardan söhbət edirik biz burada. İdmandan 1 saat yarım, 2 saat yarım zülal mənşəli qidalardan bəslənib idmana başlamaq lazımdır. İdmandan yenidən çıxandan sonra da eyni zamanda yenə də əzələlərimiz tükəndiyi üçün, gücdən düşdüyü üçün yenə də əzələlərin qidası zülal olduğuna sonra yenə də zülallardan bəslənməyə biz tövsiyə edirik. İdmanla məşğul olmayan günlərdə də belə çalışsınlar ki, karbohidratdan uzaq dursunlar, gluten tərkibli qidalardan uzaq dursunlar. Zülal ağırlıqlı yaşıl bitkilərdən, dənli bitkilərdən, ət, balıq, dəniz məhsullarından istifadə etməyə tövsiyə edirik. Rubrikamızın əvvəlində də qeyd etdik ki, bu gün artıq günümüzdə pilates idman növünə qadınlar daha çox maraq göstərir. Bəs buna səbəb nədir? Niyə qadınlar daha çox bu idman növü ilə məşğul olur? Ümumiyyətlə belə deyim, dünyada yəni həm qadınlar da yanaşı, hazırda kişilər də bu idman növünə məşğul olurlar. Amma bizim studiya sırf qadınlara və uşaqlara xidmət göstərir və Naxçıvanda da pilates idman növünə müraciət edən xanımların sayı günü-gündən artır. Bizə gələn tələbat ondan ibarətdir ki, xanımlar daha incə, daha zərif görünmək istəyirlər. Pilates idman növü ilə kimlər məşğul olmamalıdır? Ümumiyyətlə, məşğul olarkən də əsas nələrə diqqət etmək lazımdır? Burada kəskin xəstəlikləri olmayanlardan başqa hər kəs məşğul ola bilər. Kəskin xəstəliklər dedikdə kəskin ürək çatışmamazlığı olanlar, kəskin onurğa problemləri olanlar, onurğa sütununda böyük dərəcədə yırtığı olanlar, eyni zamanda məsələn əqli qüsuru olan insanları bunları kənara qoysaq, yəni burada yaş məhdudiyyəti deyim, fiziki məhdudiyyət yoxdur bu idman növündə. Əksinə, bizdə məsələn studiyamıza gələndə əksəriyyəti məsələn həkim məsləhəti ilə bizdə pilatesə başlayırlar, fizioterapevtlərin məsləhəti ilə bizim studiyada pilatesə başlayırlar və qısa müddətdə də faydasını görürlər. İdmanla məşğul olanda nələrə diqqət eləmək lazımdır? İdmanla məşğul olanda biz ilk növbədə bizim özümüzü tanımalıyıq. Bədənimizdə olan hər hansı bir qüsurumu varmı və yaxud da hər hansı travmamız varmı? İlk öncə biz onu təlimçiyə bildirməliyik və təlimçinin nəzarəti altında sizin istəyinizə uyğun şəkildə hərəkətlərin icrasına başlamalıyıq. Hərəkətləri icra edərkən ağırlıq mı, yayların sayına mı, hərəkətlərin set aralarındakı fasiliyə və setlərdə olan hərəkət saylarına diqqət etmək lazımdır. Dəyərli xanımlar, haqqında danışdığımız pilates məşqləri olduqca insanların sağlamlığı üçün mühümdür, vacibdir. Əgər siz də pilateslə məşğul olmaq istəyirsinizsə, təbii ki, Dürdanə xanıma müraciət edə bilərsiniz. Dürdanə xanım, sizə təşəkkür edirəm. Biz sizə təşəkkür edirik. Çox sağ olun. Üçün, studiyamıza gəldiyiniz üçün. Dəyərli xanımlar, idmansız qalma rubrikamız burada yekunlaşdı. İndi isə sırada çox maraqlı bir rubrikamızla davam edirik. İzləyin. Merhaba sayın izleyenler. Bugünkü menümüzde yapacağız. Tavuk fayita,
dünyaca ünlü yani Meksikan yemeğidir ve onun tarifini vereceğiz size bugün ekranlar karşısında. Öncelikle hazırlamış olduğumuz sebzeleri doğruyoruz. Kızartacağız bunları. Soğan, julyen şeklinde doğruyoruz şeyleri, ürünleri. Dolmalık, yeşil biber, Kaliforniya sarı biber ve kırmızı kapya biber kullanılıyor tarifte. İrice doğruyoruz bunları. Soğanları önceden atıyoruz, ölsün diye. Bunları pişirmeyi bıraktık. Bunlar pişerken şeyi anlatayım size, yanında ne verdiğimizi. Payitar'ın yanında sos olarak sweet chili sos, özel kendimi yaptığımız yoğurt tatlandırılmış ve turşu acı biber veriyoruz. Tavuk ızgaramız marinasyon geçirdi bir gün. İçinde soğan, sarımsak, kekik, kimyon, tuz ve kırmızı toz biber ile bir gün bekletiliyor, yumuşatıyor kendini, marinasyon. Onu da işte ızgaraya atıyorum pişmesi için. Sıcak ızgarada pişecek işte. Sonra birleştireceğiz hepsini. Ve yanında lavaş veriyoruz. Üzerine en son. Sebzelerimiz burada hazırlandı şu an. Şu an tavuklarımız da pişti. Izgara olarak. Şimdi porsiyonlamaya geçiyoruz. Daha önceden ısıttık demirini. Şov yemeği olduğu için biraz yani sıcak olması gerekiyor onun. Pişirdiğimiz biberlerimizi tatlandırılmış koyuyoruz. Evde de rahatlıkla yapabilirsiniz bunu ama tabii İlla ki şey olması gerekmiyor yani dökümanlar. Ve tavuğumuzu kesiyoruz. Yine dilim dilim. Görsel olarak biraz görüntüsü güzel olan bir yemek. Yemeğimiz hazırdır. Bugünkü yemeğimiz tavuk fayitaydı. Afiyet olsun. Bir dahaki bölümde görüşmek üzere. Əziz xanımlar, İncə Zövqlər verilişi beləliklə başa çatdı. Bugün də müxtəlif rubrikalarla sizin evlərinizin qonağı olduq. Yeni bir həftədə yenidən görüşənədək deyirəm.